Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş bu zikir bahsinde sual verdi. Subhaneke Allahumma bihamdik eşhedü en la ilahe illa ent estağfiruke ve tuğbu ilek. Bəli, bu terk olunan sünnədir. Bu terk olunmuş sünnədir ki, insanlar buna əməl etmirlər. Ve Ayşe radiyallahu anh dedi ki, Peygamber sallallahu aleyhi ve sellemin oturduğu elə bir məclis, kıldığı elə bir namaz ve oxuduğu elə bir Quran yoxdur ki, ondan sonra bu zikri eləməsin. Və məclisdən durduqdan sonra, namaz qıldıqdan sonra və həmçinin Quran oxuduqdan sonra bu zikri etmək müstəhəbdir. Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsidir və tərk olunub bu sünnə. Bu sünnəyə əməl olunmur. Yəni insanlar əməl etmirlər. Çünki çox insanların xəbəri də yoxdur bundan. O ki qaldı sual verdi ki, qardaş, bu fərz namazından sonradır yoxsa sünnə namazından sonra? Hədisdə belə görsənir umuməndir. Hədisdə belə görsənir umuməndir. Amma daha səhih olan fərz namazından sonradır. Çünki sünnə namazlarından sonra zikir olunmaq barədə xüsusi hədislərdən başqa hədislər varid olmayıb. Xüsusi hədislərdən başqa hədislər varid olmayıb ki, sünnə namazından sonra hansısa zikir və ya dua olunur. Sadəcə duha namazında varid olub, sahabədən varid olub, səhv eləmirəmsə, o və səhihdir o rivayət və həmçinin gecə namazından sonra yəni vitirdən sonra dua zikir olunması o varid olub və bundan başqa sünnə və nafilə namazlar yoxdur ki ondan sonra hansısa bir zikir varid olsun və bu Subhanəkə Allahumma bihamdik bu zikirdəki fərz namazından sonra deyilir yəni birbaşa yox zikirləri edib bitirdikdən sonra qutardıqdan sonra. Amma Qurandan sonra gəldikdə əlbəttə Quranı ərəbcə oxuduqdan, yəni Quranı açdın, oxudun, oxuyub bitirdikdən sonra bu zikri eləyirsən. Barakallahu fikum.